Allah dostlarını, təqvalıları içimizdə gizlədib. Ustad Ənsariyan var, o məşhur vaizlərdən biridir. Onun bir yazılarından birində oxuyurdum. Deyir ki, getmişdim bir şəhərə. Ruhanilər məni çağırdı ki, gəl bir toplantı eləyirik. Bir torpaq bizə veriblər, orada istəyirik qocalar evi tikək. Varlı adamları çağırmışıq, gəlsinlər, hərə bir kömək eləsin. Olur da belə ruhanilər görərsən, yığar imkanlı adamlara deyər, filan iş görmək lazımdır, Allah eləməsin. Bu da belə yığmışdı. Deməyə ki, bəs bir xeyir iş görək, bir qocalar evi tikək. Deyir, oturmuşuq, bir dənə də ruhani mənim yanımda oturub, dedi, bu şəhərin ən varlı adamlarından biri var, ən varlısı odur, o bura gəlməyib. Deyir, dedim, bəs niyə gəlməyib? Dedi ki, 15 ildə onu tanıyıram, mən ki, ruhaniyəm, mənə etimadı var. Onlarla, yüzlərlə deyir, yaxşı işlər görüb, hamıdan da çox. Heç kəs də bilmir, cəmaatda söyür ki, canından bir manat çıxmır. Hamı söyür. Mən deyib buna dedim ki, qoy mən bir dəfə heç olmasa deyim də ki, bir dəfə səni tanıtdırım, qoy bircə dəfə deyim. Dedi, yox, icazə ver Allah qiyamətdə desin. Allah çatdırsın. Dedim, axı bəs söylürlər səni, təhqir edirlər. Dedi ki, mən hamısını bağışlayıram. Hamısının günahından keçirəm. Allah da bağışlasın. Haqlıdırlar da, indi zahirə baxıb qəzavət edirlər. Birində elə o yazısında yazılır, qiyamət bəhsidir, bir mövzudur ki, oxuyurdum onu. Deyir ki, bir məscid tikilmişdi, deyir, təzə tikilmişdi. Yerinə döşəməyə xalça yox idi. Cəmaat elə həsirin üstündə namaz qılırdı. Məscidin xadimi danışır ki, mən gecələr məsciddə qalırdım, səhərlər işləyirdim. Gecələr gəlib qalırdım, səhər biraz dincəlib yenə işimə gedirdim. Deyir, hər gün gəlirdim, bir gün deyir, biraz gec gəldim. Getdim, qonaq çağırmışdılar məni, gec gəldim. Gəldim, gördüm, qıfıl sınıb, zəncirlə qapını bağlayıb kimsə. Deyir, dedim, vay, oğurladılar, yəni, deyir, küçədən şuluq adamlar girib, belə krantları da açıb aparırdılar. Deyir, girdim, içəri gördüm, yer döşənib bahalı xalçalarla, qablar, stakanlar filan, hər cür təchizatla qoyub, bir dənə də məktub qoyub. Deyir, açdım, oxudum məktubu. Məktubu oxuyanda gördüm, dedi ki, bilmək istəsən mən kiməm, üzümü bilmək istəsən, ünvanımı tanımaq istəsən, adımı bilmək istəsən, qiyamətdə ürəyin istəsə Allahdan soruşarsan. Qiyamətdə məni sənə tanıtdırar, lazım bilsən. Neçə gündür burada güdürəm ki, sən biraz gez gələsən, gəlim gizli şəkildə bu işi görüm, gedim. Budur, təqvanın əlaməti budur. Allah da belə görsən gizlədir insanların içində, qiyamətdə bəlli eləyir. Sən gizlədəndə Allah da bəzən aşkar eləyir.